qayaüstü rəsimlərində bunlar öz əksini tapdı. Dəmirin kəşfi qədim cəmiyyətlərdə bir inqilab yaratdı. Sinifli cəmiyyətin və dövlətin təşəkkülü üçün əlverişli şərait yarandı. Milattan öncə 3-cü minilliyin son rübündə Kür-Araz mədəniyyətinin süqutu ilə əlaqədar Azərbaycanın və onun qonşularının həyatında yeni mərhələ başladı. Bu dövrdən etibarən o ərazilərdə maldarlığın inkişafı əmək məhsullarlığını əhəmiyyətli dərəcədə yüksəltdi. Əkinçilik və maldarlıqla yanaşı, müharibələr də əhalinin məşğuliyyəti səviyyəsinə çatdı. Çox güman ki, Azərbaycan ərazisində ilk böyük tayfa ittifaqı Tunç dövrünün sonlarında yaranmağa başladı. Qədim Azərbaycan ərazisində yaşayan tayfalar barədə ilkin yazılı mənbələr milattan öncə 23-cü əsrə aiddir. Bu mənbələrdə Hutilər, Tulubilər, Hurrilər və başqaları haqqında məlumatlara rast gəlirik. Akkart hökmdarı Naramsın artıq milattan öncə 23-cü əsrin sonlarında Mesopotamiyaya soxulmuş Hutilərlə döyüşməli olmuşdu. Hutilərin başçısı Enri Ravazik Akkart qoşunlarını məğlub etmiş, bir əsr Mesopotamiyanın ağalarına çevrilmişdilər. Lullubi və Hurrilər də o dövrün tarixində mühüm rol oynadılar. İlk dəmir dövründə Urmiya, Van və Kiçik Asiyanın şərq vilayətlərində mehri tayfaları yaşamaqda idi. Eyni zamanda Niqimxilər, Turukkilər və başqa tayfaların da adı çəkilir. Artıq milattan öncə 9-cu əsrin ikinci yarısından etibarən Urmiya ətrafında Manna dövlətinin cücərtiləri meydana gəlmişdi. Yarandığı dövrdən qonşu Assurilər və Urartu çarları ilə mübarizə aparmalı oldu. Ölkənin çiçəklənmə dövrü hökmdar İranzunun dövrünə təsadüf edir. İranzunun dövründə Mannanın qədim şərqin ən güclü dövlətlərindən birinə çevrilməsi ətraf dövlətləri vahimiyə salmışdı. Lakin daimi müharibələr onun süqutuna səbəb oldu və milattan öncə 7-ci əsrin ikinci yarısında Mannanı Midiya dövləti əvəz etdi. Midiyanın ilk illərində skiflər Azərbaycan ərazisinə soxuldular. Herodot yazırdı, bu yerlərdə Midiyalıların skiflərlə döyüşü başlayırdı. Midiyalılara məğlub oldular və öz hökmranlıqlarını itirdilər. Skiflər isə 28 il bütün Asiyanın tam sahibi oldular. Skiflər Azərbaycanın yerli əhalisinin mədəniyyətinə, xüsusilə də hərbi iş sahəsinə müsbət təsir göstərirdilər. Herodot qeyd edir ki, Midiyalılar öz oğlanlarını atıcılıq işini öyrənmək üçün skiflərin yanına göndərirdilər. Midiya hökmdarlarından ən məşhuru Kiaksa idi. Eksil onu Asiya üzərindəki hakimiyyətin banisi adlandırmışdı. O, Babil Xalde çarlığı ilə müqavilə bağladı. Aşur ölkəsinə darmadağın etdi. Keçmiş Manna torpaqlarını geri qaytardı. Çox təəssüf ki, satqınlıq nəticəsində milattan öncə 550-ci ildə Midiya süqut etdi. Hakimiyyət Fars Əhəmənilər sülaləsinin əlinə keçdi. Milattan öncə 334-cü ildən Makedoniyalı İskəndər Kiçik Asiyaya daxil oldu. O, bir neçə döyüşdən sonra 3-cü Daranın ordusunu darmadağın etdi. Tezliklə Azərbaycan ərazisində Atropatena dövləti yarandı. 350 il tarix səhnəsində yaşamağa nail olan Atropatena daxili və xarici müharibələr nəticəsində süqut etdi. Antik dövrdə Şimali Azərbaycan vilayətində Albanlar və onlara qohum olan tayfalar yaşayırdılar. Ptolemey göstərirdi ki, Albaniya şimalda Sarmatiyanın bir hissəsi, qərbdə İberiya ilə həmsərhəddi. Strabon Kür çayı Albaniyadan keçir, deyə qeyd edir. Beləliklə, Alban tayfaları Cənubi Qafqazın cənub-şərq
habelə Kür və Araz çaylarının arasındakı vilayətlərin yerli əhalisi idi. ...226-cı ildə İranda hakimiyyətə Sasanilər gəldi. Cənubi Azərbaycan əraziləri tamamilə onların hakimiyyəti altına düşdü. Alban hökmranları Sasanilərdən asılı olsalar da öz müstəqilliklərini qoruya bildilər. 313-cü ildə Albanlar xristianlığı qəbul etdi. Lakin bu din ölkə ərazisinə çox lənk yayılırdı. Əsasən, hakim təbəqələrin dininə çevrilirdi. Mühüm ticarət yollarının üzərində yerləşən Bərdə 5-ci əsrdən başlayaraq Albaniyanın paytaxtı oldu. Arşaqilər və Mehranilər də buranı paytaxt kimi saxladılar. 628-ci ildə İran-Bizans vuruşmalarında Xəzərlər Bərdəni dağıtsalar da şəhər yenidən bərpa edildi. Bu dövrdə şimalda Şabran, Şamaxı, Xalxal, Amaras, cənubda Ərdəbil, Qazara, Marağa, Təbriz, Urmiya kimi şəhərlər ticarət mərkəzlərinə çevrildi. Atilla'nın şərqdən qərbə yürüşləri Türk tayfalarının qərbə axını Azərbaycandan da yan keçmədi. 5-ci əsrin əvvəllərindən başlayaraq Türk tayfaları Dərbənd keçid vasitəsilə Azərbaycan ərazisində soxuldular və yerli türklərə qaynayıb qarışdılar. 7-ci əsrin ilk rübündə Albaniya ərazisində yeni Mehranilər sülaləsi hakimiyyətə gəldi. Girdman hakimləri bütün Albaniyanın sahiblərinə çevrildilər. Lakin 7-ci əsrin ortalarından başlayaraq, Ərəb işğalları Atlantik okeanından Hindistana dək geniş bir ərazidə yaşayan müxtəlif xalqların həyatında köklü dəyişikliklər idi. Qısa müddətdə Sasani imperiyası kimi qüdrətli bir dövlətin varlığına son qoymuş ərəblər Azərbaycanı da fəth edib xilafətin tərkibinə qatdılar. Ərəblər Azərbaycanı asanlıqla ələ keçirə bilməmişdi. İlk ərəb istilasından Babək hərəkatına qədər əhali dəfələrlə ərəblərə qarşı qalxmışdı. Xürrəmilər hərəkatının ilk dövrü Ərdəbil nahiyyəsindəki Bəz qalasının sahibi Cavidanın adı ilə bağlıdır. 816-cı ildən hərəkata Babək başçılığı eləməyə başladı və onun mübarizəsi 21 il davam etdi. Bu illər ərzində Babək xilafətin 6 ordusunu darmadağın etdi. Xəlifə Əl-Mütəssim ona qarşı məşhur sərkərdəsini, Bizansla müharibələrdə adsan qazanmış türk əsilli Afşın Heydər İbn Kavusu göndərdi. 837-ci ildə avqustun sonunda uzun mübarizədən sonra Bəz qalası süqut etdi, 780 min üsyançı, 100 mindən çox ərəb əskəri həlak oldu. Erməni əsirli Səhl İbn Sumbatın xəyanəti nəticəsində ələ keçirildi və 838-ci ildə Samirə şəhərində edam edildi. Xilafətdə başlanmış hərc-mərclikdən istifadə edən Heysəm İbn Xalid, mənşəcə ərəb olan məzyədilər arasında ilk dəfə olaraq qədim Şirvanşah titulunu qəbul etdi. Müstəqil Şirvan dövləti bərpa oldu. Azərbaycanın cənubunda Sacilər dövləti təşəkkül tapdı. Dövlətin banisi mənşəcə türk olan Məhəmməd İbni Əbu Sacı idi. Rəvvadi Baxsudanın hakimiyyəti illərində Azərbaycan tarixində mühüm hadisələr baş verdi. Orta Asiyadan Cənubi Qafqaza, Oğuzlar,
sonra ise Selçuklar akşam geldiler. 11. əsrin sonunda bütün Qafqaz ərazisi Orta Asiyadan Aralıq dənizinə dək, Qafqazdan İran körfəzinə dək olan torpaqlar Böyük Selçuk İmperiyasının tərkibinə daxil edildi. Selçuk dövlətinin tənəzzülündən sonra hakimiyyət çəkişmələri yeni dövlət formalarının, atabəyliklərin yaranmasına səbəb oldu. 1136-cı ildə Şəmsəddin Eldəgizin rəhbərliyi ilə Azərbaycanda da atabəylik yarandı və Monqol işğalına kimi davam etdi. Tarixin bütün mərhələlərində türk dilli tayfalar bu ərazilərin aborigen əhalisi olmuş, sonradan tarixi köçlər, hərbi yürüşlər zamanı bu əraziyə